Getdi restorana çörək yeməyə. Dedilər zakazı sən ver. Dedim, mən rusca bilmirəm, mən nə tər verəcəm? Yox, sən verməyəcəksən. Vay, şotu mən verirəm, zakazı siz verin, nə ürək siz gətirin. Dedi, yox, zakazı sən verməyəcəksən. Qaldım belə nağarım, dedim, az idi suda, что хорошо кушать есть. Baxdım əvvəlcə, dedim, меню там da. Dedim, я меню не знаешь, да. Hə, скажи, да, что хорошо кушать есть. Bu qayıtdı dedi ki, жарко, bivişdi, nə bilim. Nə deyib, bir Jarkov nə? Жарко, bivişdings. Sıbxarço, nəm dovğa, şəlyanka. Ya dalıma, dolma deyirlər. Səlyanka eşidən kimi dedim, edik, mənə tanıdı da bu Səlyanın olmağımı. Bir də gördüm bu gülür. Deyirəm, nə olub, nə gülürsən? Bir də Səlyanka yemək adıdır. Dedim, hə, mən sizə dedim də, mənə demin də zaxas verməyi belə.